Biri var idi, biri yox idi. Heç bir xəritədə göstərilməyən göy qurşağının altında gizlənmiş sehirli bir meşə var idi. Bu meşədə danışan heyvanlar, öz-özünə gül açan çiçəklər, oxuyan daşlar, hətta gülən göbələklər belə var idi. Bu meşənin qoruyucu sehrini canlı saxlayan yalnız bir şey var idi. Xoş niyyət, dostluq və ən əsası hörmət və sevgi. Bir gün meşəyə balaca tülkü gəldi. O uzaq diyarlardan gəlmişdi və sehirli meşənin adını eşidib buraya köçmək istəyirdi. İlk günlər hamı onu sevinclə qarşıladı. Amma tülkü çox təkəbbürlü, biraz da qərarsız idi. O deyirdi: "Mən burada hamıdan ağıllıyam. Mən heç kimin qaydasına ehtiyac duymuram. Mən heç bir qaydalara əməl etməyi sevmirəm." Bir gün çiçəklərlə danışan kirpi onun yanına gəlib dedi: "Ey tülkü, bu meşənin sehirli qalması üçün bir sir var. Hamı bir-birinə hörmət etməlidir, yoxsa meşə sehrini itirər." Tülkü güldü və dedi: "Çiçək danışır, daş oxuyur, göbələk gülür. Bunlar hamısı uydurmadır. Mən belə şeylərə inanmıram." Elə o gün meşədə qəribə şeylər baş verdi. Çiçəklər solmaya başladı. Daşların səsi dayandı. Göy qurşağı isə rəngini yavaş-yavaş itirməyə başladı. Hamı qorxuya düşdü. Bütün heyvanlar yığışıb dua etdilər, düşündülər. Axırda qoca ayı dedi: "Bu meşənin sehrini qıran hörmətsizlik olub. Əgər bu səhv düzəlsə, hər şey əvvəlki halına dönər." Tülkü utanaraq irəli çıxdı. "Mən çox səhv etdim. Mən sizin qaydalarınıza, mehribanlığınıza lağ elədim. Amma indi anlayıram ki, əsl sehir elə dostluğun özüdür." O gündən sonra tülkü dəyişdi. O da çiçəklərlə danışmağa başladı, daşları dinlədi, kirpi ilə gülən göbələklərlə oynadı. Və nə oldu bilirsinizmi? Çiçəklər yenidən açdı, daşlar yenidən nəğmə oxudu, göy qurşağı bütün rəngləri ilə parladı. Sehirli meşə öz sehrini qorumağa davam elədi. Çünki hamı bir-birinə sevgi və hörmətlə yanaşırdı. Əziz balaca dostum, əsl sehir, mehribanlıq və hörmətdə gizlidir. Sehirli yerləri qorumaq istəyirsənsə, ürəyin təmiz, niyyətin gözəl olsun.